Oppo ən yeni texnologiyanın son sərhədində dayanıb. Renault seriyasının yeni modelləri 12F və 12 Pro 5G. Hər iki telefon olduqca yüngüldür və ələ çox rahat oturur. Dizaynında çox incə elementlərdən istifadə olunub, bu da onlara daha da estetiklik atıb. Hər iki modelin rəng seçimləri var, zövqün uyğun olanı seçə bilərsən. Renault 12-ni 11 seriyasından fərqləndirən əsas məqamlardan biri süni intellektdir. Düşünürəm ki, Oppo-nun bu yeniliyi olduqca uğurlu alınır. Süni intellekt çəkilən obyektləri və səhnələri tanıyır. Ən yaxşı parametrləri özü avtomatik olaraq seçir. Bu da təbii ki, fotoları daha da mükəmməl edir. Fotoda hər hansı bir obyekti, insanı süni intellekt vasitəsilə asanlıqla silmək mümkündür. Hətta 12 Pro modelində şəkil çəkən zaman gözün bağlı düşübsə narahat olma. Süni intellekt avtomatik olaraq özü gözlərini açacaq. 12F-də əsas kamera 50, ultra geniş kamera 8, makro kamera 2, ön kamera isə 32 megapikseldir. 12F modelində ön və arxa kameradan eyni anda çəkiliş etmək mümkündür. Sonda isə videoları avtomatik olaraq özü birləşdirir. 12 Pro modelində isə əsas telefoto portret, ön kamera 50, ultra geniş kamera isə 8 megapikseldir. Bundan əlavə süni intellekt cihazın performansını maksimal səviyyədə saxlamaq üçün fon proseslərini, resurs istifadəsini ağıllı şəkildə idarə edir. Bu da təbii ki, həm batareya ömrünü uzadır, həm də cihazı daha sürətli edir. 120 Hz ekran yenilənmə tezliyinə sahib bu telefonları gamerlər də ürəklə ala bilər. Çünki süni intellekt oyunları optimizasiya edir, gecikmənin qarşısını alır və daha axıcı oyun təcrübəsi yaşadır. Bir az da Beacon Link texnologiyasından danışmaq istəyirəm. Adı kimi funksiyası da maraqlıdır. Bu texnologiya imkan verir ki, mobil dalğa tutmadıqda belə sən rahatlıqla zəng edəsən. Renault 12 Pro bunu güclü Bluetooth bağlantısı sayəsində bacarır. Oppo ekskluziv olaraq Kontakta, kontakt.az-a daxil ol, onlayn sifariş et, 2 saatda qapına çatdıraq.